neçə gün bundan əvvəl narkotik ittiham ilə saxlanan Orxan Baxışlının anası. Həbs barədə nə deyə bilərsiniz? Həbs barədə onu deyə bilərəm ki, mayın 7-si, bir neçə gün deyəndə mayın 7-si axşam saatlarında Akademiya bağında naməlum şəxslər tərəfindən oğlum Orxan Rafiq oğlu Baxışlı saxlanılmış, sonradan narkotiklə saxlanılmış, şərlənmiş və Yasamal rayon polis şöbəsinə gətirilmiş. Oradan 2 gündən sonra onun haqqında cinayət işi açılmışdır. Dünənki gün, həftənin 4-ü Kürdəxanı tədricxanasına o aparılmalı idi. Mən bugün tədricxanı ilə əlaqə saxladım. Hələ bir məlumat verilmədi. Yəni, heç bir məlumatım yoxdur. Onun da tutub saxlanılma səbəbi yalnız ictimai-siyasi fəaliyyəti ilə bağlıdır. Yəni, Orxanı tanıyanlar da bilir ki, o çox demokrat fikirli, öz əqidəsi olan, öz fikirləri, düşüncələrində sərbəst, yəni, pis fərdişlərdən uzaq olan bir evladdır, vətənpərvər, vətənini xalqını sevən bir evladdır. Bu ancaq şərləmədir. Buna çox təəssüf edirəm. Nə demək istəyirdiniz? Dövlət orqanlarından, adiyyət orqanlardan nə kimi kümək istəyirdiniz? Mən istəyirdim ki, yəni... Mən nə müraciət etmək istəyirəm? Müraciət etmək istəyirəm ki, bunlara son qoyulsun. Tələbədir, cavan 23 yaşında bir gəncdir. Tək Orxan haqqında demirəm. Belə uşaqlar da, yəni vətənpərvər, vətənini, xalqını sevən, demokrat ruhlu, demokrat fikirli, əqidəli. Yəni, onlar da bu dövlətin evladlarıdır. Onlar sağlam, düşüncəli gənclərdir. Bizim gələcəyimiz də onlar. Yəni, olmaz belə şey. 234 maddəsi ilə, yəni narkotik, küllü miqdarda bu nə deməkdir? Bu nə deməkdir? Yəni, bunu bir əncam çəksinlər. Orxan saxlanarsan sizin evinizdə baxış keçirilir? Xeyr, baxış keçirilmir. Yalnız üzərindən götürülüb, belə deyil. Bəli, üzərindən götürülüb. Və Yasama rayon polis şöbəsinə aparılıb, saxlanılıb oradan. Sonradan məlumat aldıq biz. Çox sağ olun.